Asima! Sabola! Corre, no chão! Vai, Asima! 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 Corre, no chão! Asima! Asima! Sağ ol, kardeşim! Gidelim, geçelim, sağ ol! Kardeş! Necə danışmışdım, hala sənsin. Baxış, hala Bakı necə dəyişib, bro. Hala sən şeydən danışıb, Qazaxıstan, yox, Türkmənistan idi, hara idi, yox, eh? Hələ dəqiq bilmirəm ki, qardayam. Adam qatar aran qatar. Adam çar orta qaqaş, da uçar. Gəl, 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 olsun, getdi, gəl. Bu nədir, Sabana? Bancıyorum sana, ha, vəhşi. Hala, yox, yox, həki. Hala, bu mənimki deyir, gəl, getdi. Bizimlə söhbətlər var, gəl, gəl! Qardaşım gəlib, qardaşım! Özbekistanla, gəl! Hala, bunun pəncərlərini nəşə bağlamamsan? Hala, qapı açılmır, pəncərədən gir. Pəncərədən girin qağa? Hələ, hələ, açılmır qapı. Hala, mən neçə ildir vətəndə döyüləm? Mən pəncərədən nəşə soğursam, hala içəri. Qardaşım! Necə darıxmışdım sənsin, ay, bro? Hala, mən də, mən də. Gir, gedəyəsin. Gedək, qardaşım, gedək. Bakı, ay Bakı, Asiman gəldi Bakı. Aa, mələ, mələ qaqa. Necə darıxmışam ama. Həmşə evində qaqaş. Qapı da laf. Kim var, kim yox mənə? Aaa, Asiman gəldi gələ! Can, can, Asiman, canlı dələm olur! Sən mənə səhəyə gələdir ya! Sən gözlər dövdüdür! Ama bizim var ya, bizim var ya! Hayır! Önce böyüyüm lən, abla! Haa, Asiman gəlib çıxdın! Necəsən? Getdin, gördün həyatda nələr var, hə? Kişi üçün, doğru. Deyə günləri... Bir ərəb dəvəyinə yol gedirmiş. Susuzluqdan ciyər yanırmış. Axırda əlini atır cibinə ki... Xoş gəlmişsən. Xoş gəldik, xoş gəldik. Sağ ol, sağ ol, qardaş, sağ ol. Hələ Qazaqstanda, Qazaqstandaydın da. Qazaqstanda öyle o, bayrağında yaşıl qırmızı danışar başımda, gəlir. Hələ Kırgızistan idi. Deyəsən, hə? Bəliyə bax, anam. Qardaşım! Mən gedəndən oturub orada, yox. Əşk olsun. Eşit, hə? Bugün qəşəyi vurmaq lazım, ya qaqaq. Yox, qaqaq. Asma, gözünə aydın bura. Həmşə evində, işində, həmşə azadında. Sağ ol, mən qardaşım. Qaca, mal dünyaya bax. Bura da damaşdan sinə çıxarmışsan çölə. Mama, gölkəci! Eki sən, qardaşımız Qazaxıstandan gəlmi, elə-belə yerdən gəlmi. İnşallah. Allah da o Kırgızstandı, nə deyə oradan? Nikuşum. Ay, can. Gəl, keçsən. Pıs, indi düşüqə. Olsun, təcrübələnmə. Qardaş! Şükür, qaqaş, gəldi, çıxdı. Adamın öz evindən başqası yalan deyə qaqaş. Ana! Sağ ol, ayana. Gözüm, ayana. Bax, işte səni incittim, ayana. Bir də evdən çörək almaq adı ilə çıxıb, bir neçə ildən sonra qayıt.